Sumqayıtda 6 nəfər dəm qazı zəhərlənməsindən həlak olub. Baş prokurorluğun mətbuat xidmətindən verilən məlumata görə, hadisə martın 4-də Sumqayıt şəhəri 5-ci məhəllə, ev 18/11 ünvanında qeydə alınıb. Şəhər prokurorluğunun əməkdaşları və məhkəmə tibbi ekspertinin iştirakı ilə hadisə yerinə baxış keçirilib və 6 meyit aşkarlanıb. Araşdırmalarla ölən şəxslərin həmin ünvanda yaşayan 1961-ci il təvəllüdlü Hüseynov Rafiq Kamaloğlu, 1965-ci il təvəllüdlü Hüseynova Yeganə yolçu qızı, 1987-ci il təvəllüdlü Hüseynova Sara Rafiq qızı, 2009-cu il təvəllüdlü Abbasov Fərid Qüdrət oğlu, 2010-cu il təvəllüdlü Abbasova Zinfirə Qüdrət qızı və 2012-ci il təvəllüdlü Abbasova Yeganə Qüdrət qızı olduqları müəyyənləşib. Meyitlərin müayinəsi zamanı ilkin əlamətlərə görə onların dəm qazından zəhərlənərək ölmələri ehtimal olunduğundan faktla bağlı Sumqayıt Şəhər Prokurorluğunda Cinayət Məcəlləsinin 314.3-cü maddəsi ilə cinayət işi başlanılıb. Müvafiq ekspertizalar təyin olunub. İstintaq aparılır. Elvin Abdulqədirov, Bəxtiyar Məmmədov, Azvision TV. Thank you.